Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم من المؤمنين رجال صدقوا ما عهدوا الله عليه فمنهم من قضى نحبه ومنهم من ينتظر وما بدلوا تبديلا صدق الله العلي العظيم. Allah'ın selamı olsun siz aziz, değerli, muhterem Zehra TV izleyicilərinə. Allah'tan diləyək, Allah etdiyimiz duaları, etdiyimiz ziyarətləri və Allah üçün etdiyimiz büsbütün qəlbimizdə olan hacətləri bizdən ali dərəcədə qəbul eləsin. Biz hal-hazırda İraqın Kərbəla şəhərindən İmam Hüseyn əleyhissalamın hərəmi yanından bütün Əhl-i Beyt sevərləri, Əhl-i Beyt dostlarını, bütün müsəlmanları salamlayırıq və Allahdan diləyək, Allah bizi onun həqiqi qullarından tövbəsi qəbul olub Allahın hüzuruna günahsız gedən bəndələrindən qərar versin. Allah Teala Qur'an-ı Kerimdə Əhzab surəsinin 23-cü ayəsində buyurur: Minel mu'minina ricalun sadaku ma ahadullah aleyh fe minhum man qada nahbe ve minhum man yantazir fe ma beddelu ve ma beddelu tebdila. Allah'a inanan insanların arasında eleler var ki Allah'a verdiği sözleri tutarak öz ehdilerine sadık olarak onlar şəhid olmuş, kimlərsə bu günü gözləyir, bu vaxtı gözləyir. O amma bəddəlu təbdilə, onlar öz fikirlərində, öz düşüncələrində heç vaxtı dəyişiklik etməzlər. Və bu ayədə iman əhli içərisində Allaha verdiyi sözləri tutub, yəni əhdlərinə sadiq qalaraq şəhid olanlar və bəziləri isə gözləyir deyə. Məhz elə məsumlarımız da bu ayənin zahiri və batini anlamında sözün həqiqi mənasında Allaha verdiyi əhdləri tutmuşlar və Allah yolunda şəhid olmuşlar və nəticə etibarilə onlar verdiyi sözlərə əsla əks getməyiblər. Minəl müminin ricalun sadaku ma ahadullah aleyh. Allah'a verdiği sözlərə, əhdlərə sadiq çıxıblar. Fə minhum man qada nəhdə və minhum man yəntəzir. Bəziləri bu misyanı başa vurmuş, həyata keçirmiş. Bəzilər isə gözləyir. Və ma bəddəlu təbdilə. Demək, nəticə itibarilə biz sonda dünyamızı dəyişəcəyik. Amma çalışmalıyıq ki, dünyamızı dəyişməzdən öncə Allaha verdiyimiz sözləri biz tutaq və Allahın bizdən istədiyi kimi ona layiqli bəndə olmağa çalışaq. Bəli, insan çətinə düşdükdə Yaradanı, Allahı çağırır, səsləyir. Amma elə ki, işi qaydasına düşür, işi yoluna düşür, Allahı bir çoxları unudur. Çətinliyə düşdükdə uzun-uzadı səcdələr edir. Əlini duaya qaldıraraq, uca Allahımızdan öz hacət, öz tələb və istəklərinin həyata keçməsi üçün uzun-uzadı dualar edir. Amma o çətinliyi aşdıqdan sonra bəzən dua belə etmir. Bəzən o işin həlli üçün Allaha şükürünü belə tam dürüst etmir. Unutmayaq ki, bizim əbədi, əzəli və daima bizi Allahdan uzaqlaşdırmağa çalışan bir düşmənimiz var. O da şeytan və şeytandan da daha üstün olan insanın nəfsi. İnsan
çox əfsuslar olsun. Bəzi vaxtlar yaranmışlardan həya edir, amma yaradandan həya etmir. Yəni, insanları gördükdə özünü toparlayır, özünü onlara yaxşı göstərməyə çalışır, yaxşı təqdim etməyə çalışır, amma Allahın onu görməsini unudaraq, görməməzlikdən gələrək büsbütün günahları edir. Hətta tarixdə varımızdır. Bir nəfər günahkar bir kişi İmam Hüseyn əleyhissalamın yanına gələrək Ca'a raculun ilə seyyidi şühəda əleyhissalam və qalə Bir günahkar kişi İmam Hüseyn əleyhissalamın şəhidlər ağası, şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamın yanına gələrək Həzrətə buyurur Ənə raculun asi Mən etiraf edirəm Əli boş, üzü qarə, günahkar bir insanam. Və lə asbiru ənil masiyyə. Bilirəm günahdır. Bilirəm eləməməliyəm. Bilirəm Allah baxa-baxa mən bu günahı edirəm. Amma özümlə bazara bilmirəm. Və lə asbiru ənil masiyyə. Günahdan özümü saxlaya bilmirəm. Fəizni. Buyurur ki, فَعِزْنِ بُمُعِزَتٍ بِمَوْعِزَتٍ Mənə muizə elə, mənə nəsihət elə, mən özümü necə saxlaya bilərəm, necə günahdan uzaq qala bilərəm deyə İmam əleyhissalam buyurur, فَقَالَ əleyhissalam اِفْعَلْ خَمْسَةَ اَشْيَاءٍ وَاَذْنِ مَا شَئِتْ Buyurur, mən sənə beş Nəsihət edəcəm, beş tövsiyə edəcəm. Bu beşinə əgər əməl edə bilsin, o zaman istədiyin günahı etkinən. Əl-əvvəl, birincisi, Lə taqqul rizqallahu adrih maşid. Allahın sənə verdiyi ruzilərdən yemə, istədiyin günahı et. Əziz tamaşaçılar, bizi izləyən hər bir kəs, insan Allahın verdiyindən qidalanmadan necə yaşaya bilər? İmam əleyhissalam buyurur, əgər sən edə bilsin ki, Allahın sənə verdiyi ruzilərdən yemədən, istifadə etmədən yaşayasan, o zaman günah et. Demək, Allahın verdiyindən, ruzisindən yemədən mümkün olmadığı üçün o səbəbdən günahdan uzaq olmalısan. 2. Vassani Oxruc min vilayətilləh və adnin maşəyəti. Allahın vilayətindən, yəni elə bir yer tap ki, Allahın hökmü orada keçərli olmasın. Allah ora hakim olmasın. Biz harada oluruqsa olaq, Allahın hökmü orada keçərlidir deyə elə bir yer tapa bilmədiyimiz üçün İmam əleyhissalam buyurur ki, Elə bir yer olmadığı üçün, tapa bilmədiyin üçün sən günahdan uzaq olmalısan. Vəssəlis, otlum muzən la yarakəllah və əznin maşid. Üçüncü, elə bir yer tap ki, həmin yerdə sən günah edərkən Allah səni görməsin. Əziz tamaşaçılarımız, elə bir yer ola bilərmi ki, biz orada olaq, amma Allah bizi Görməsin, təbii ki, bu ola bilməz. Demək, elə bir yer olmadığı üçün İmam əleyhissalam buyurur ki, günahdan uzaq olmalısan. Və Rabi, dördüncüsü, İzə cəəkə mələkül mov dili yaqbizə ruhək, fədfa'hu ən nəfsik. Əgər Allahın canalan mələyi, Cənabı Əzrail, sənin canı almağa gəldikdə, səni aparmaq istədikdə, Sən eləyə bilsin, Cənabı Əzraili özündən uzaqlaşdırasan, deyəsən, mən getmək istəmirəm, qalmaq istəyirəm. Əgər bunu edə bilərsənsə, o zaman istədiyin günahı. İndiyə nə qədər mən eşitməmişəm və şahid olmamışam və siz əziz izləyicilərimizdən və tamaşaçılardan soruşuram. Siz elə bir halın şahidi olmuşsunuzmu ki, bir can üstə olan
Cənab-ı Əzrail onun canını almağa gəldikdə canını tapşırmasın. Allah Teala Qur'an-ı Kerim'də Mü'minun Suresində nə buyurur? Lə yəstəxirunə saətən və lə yəstəqdimun. Onları necəli gəldikdə vaxtı çatdıqda nə bir an tezləşər, nə də gecikər. Odur ki, bunu da edə bilməzsən deyə sən günahdan uzaq olmalısan. Vəl-xamis, beşincisi, İza ədxaləkə malikun finnar, fələ tıdxur finnar və ədnih maşid. Və beşinci, sonuncu nəsihətim budur ki, əgər səni malik cəhənnəmə nəzarət edən mələklərin başçısı səni cəhənnəmə aparmaq istədikdə sən onu özündən kənarlaşdırıb, özündən uzaqlaşdıra bilərsənsə, mən cəhənnəmə getmək istəmirəm deyə bilərsənsə, o zaman istədiyin günahı et. Əziz tamaşaçılarımız, baxın, imamın nəsihətində və möcüzəsində bu 5 məsələni ki vurğuladı, Allahın ruzisini yemədən və Allahın vilayəti, hökmü keçmədən, Allah görmədən və Cənab-ı Əzrail gələndə canı verməmək və cəhənnəmə malik mələklərin o başçısı apararkən gedməməyi bacararsansa, o zaman istədiyin günahı et imamın söyləməsi bunun göstəricisidir ki, bu beşini də bəşər, Adəm övladı, insan edə bilməz deyə günahdan uzaq olmalıdır. Və biz də məhz elə məsumlarımızın, o İsmət Əhl-i Beyt əleyhimussalamların vəsiləsi ilə, onların vasitəsi ilə Allaha üz tutaraq günahlarımızın bağışlanmasına və tövbəmizin qəbul olmasını diləyirik. Çünki biz doğrudan da əli boş, üzü qarə, Allah bizdən nələr istəyib, biz nələr edirik, ya etmirik, ya etmə fikrini belə fikrimizdən keçirtmirik. Və biz məhz bu il 2021-də Allah ömürdən vəfa qılıb, ağamız İmam Hüseyn əleyhissalamın, Qəmər-i Muniri Bəni Haşim Babül Həvaic ağanın ziyarətinə və digər imamlarımızın, Samirra və Kazmində olan məsum imamlarımızın ziyarətin ki, Allah bizə nəsib edib, inanın, Allahın bir lütfidir, boynumuza minnət qoyaraq, bizdən dua istəyənləri dua edərək, biz Rəbbimizə daha yaxınlaşırıq. Məhz İmam Hüseyn əleyhissalam elə Allaha gedən yollardan biridir, insanı, bəşəriyyəti Allaha çatdıran yollardan biridir. Çünki hər nəyi vardı Allah yolunda, canından, ailəsindən, hətta dilsiz ətşan, körpə 6 aylıq, körpə balasından belə Allah yolunda keçməklə ona görə bu qədər milyonlarla insanın axını məhz elə İmam Hüseyn əleyhissalamın o ali hədəf üçün, dinin qalması üçün, dinin yaşaması üçün hər şeyindən keçməsinin göstəricisidir. Bugün açıqlamaya görə bu il 2021-də 17 milyon zəvvar Kərbəlayı müəllada imamın ziyarətində olub. Bir düşünsək, bir şəhərdə, bir 60 minli üçün nəzərdə tutulan bir şəhərdə 17 milyonun olması bu Allahın ecaz və qüdrətlərinin göstəricisi deyilmi? Qeybdən ilahi qüdrətlə yardım və köməyin göstəricisi deyilmi? Odur ki, hər birimizin dilindən İmam Hüseyn əleyhissalama bu sözləri söyləyirik. Ya Hüseyn, vird eləyib adıvı hər an demişəm. Eşidən vəxtə mübarək adıva can demişəm. O İmam Hüseyn əleyhissalamın aşiqləri nə vaxtı imamın adı gəlib Ya Hüseyn, o kövrək qəlblər riqqətə gələrək Ağacan, canım sənə qurban olsun deyə deyiblər.
Ya Hüseyn, virt eləyib adıvı hər an demişəm. Eşidən vəxtə mübarək adıva can demişəm. Çoxları sinni keçəndən sonra gəlmiş qapıva. Bəziləri yaşı keçib qoca vaxtında gəlibsə, mən vəli cani fəda adıva çoxdan demişəm. Bir kəsə sirrimi bu dəhridə bildirməmişəm. Ağa, bu dünyada bəzi sirlər olub ki, o mənimlə sənin aronda. Bir kəsə sirrimi bu dəhridə bildirməmişəm. Tək sənə dərdimi, ey Xosrovu Xuban, demişəm. Zindəgimdə sən üçün töhvi qabil yoxdur. Ağa, deyim ki, bir əməl sahibiyəm. Bir gözəl əməlim. O əməli sənə verəm, etiraf eləyirəm. Zindəgimdə sən üçün töhvi qabil yoxdur. Olarım təkcə canımdır, sənə qurban demişəm. Ağa, təkcə özümə məxsus olan bu canımdır, canı da sənə qurban demişəm. Müstəməndəm üzü qara, əli boş sinə dolu. Arzum var, etiraf eləyirəm, əlim boşdur, üzüm qarədir. Müstəməndəm üzü qara, əli boş sinə dolu. Nə olar bir gün olam qəbr və mehman demişəm. Allah nəsib eləyib biz bu il ağanın qəbrinin mehmanıyıq, qonağıyıq. Allah cəmi arzusunda olanlara, o intizarında olanlara, gecə günüz əli duada olub, kaş Allah Kərbəlanı ziyarət eləyib, sonra dünyamı dəyişəydim deyənlərə Allah nəsib eləsin bu ali ziyarəti. Nə olar bir gün olan qəbr və mehman demişəm. Tikmişəm gözlərimi mən də kərəmli əlüvə. Çünki ədalar belə şəhdən görər ehsan demişəm. Çünki ağa, sən elə bir səxavətli nəslin övladısan, kərimin min övladil kiram, səxavət sahiblərinin övladısan, ağa, elə bir səxavətlisən ki, eyni vaxtda milyonlar insanlar daxil olur, hər birinə çörək, su Allah tərəfindən getirilir. Çünki ədalar belə şəhdən görər ehsan demişəm, anovun lütfü mənim şamili halim olsa, ağa, bilirəm, sən olan yerdə anon xanım Zəhra salamullahi əleyha da gələr. Bir ömrüdür bəzmi əzadə sənə dil dağlamışam. Vardı bir dərdim onu didəsi giryan demişəm. Ağa, bir istəyim var, onu bəzən ağlaya-ağlaya, bəzən də aşkar demişəm. Başımın üstünə əvvəl gecədə gələsən, bu təmənnanı əyan, cahidə pünhan demişəm. Ağa, İstəyim bu olub ki, mən dünyamı dəyişəndə, qəbrimin ilk gecəsində sən də mənim başım üstə gələsən. Bu arzum bəzən aşkarda, bəzən də gizlində, xəlvətdə demişəm. Doğrudan da, əziz tamaşaçılarımız, İmam Hüseyn əleyhissalamın sevgisi, məhəbbəti insanların qəlblərindədir. Biz bütün qüvvə, güc ola, İmamın sevgi, məhəbbətin onların aşiqlərinin qəlbindən çıxara bilməz. Bizim əxlaq ustadlarımızdan biri nəql eləyir, deyir, mən bir gün İmam Rıza əleyhissalamın hərəminə daxil olurdum. Bir aparıcı yaxınlaşdı, o vaxt idi ki, qərar verilmişdi Həzrəti Əbəlfəzlin hərəmin sökələr, müəyyən təhdidlər etmişdilər. Deyir, yaxınlaşdı, dedi ki, deyirlər, Həzrəti Əbəlfəzlin qəbrini uçurdacaqlar, dağıdacaqlar. Deyir, dedim ki, hansı qəbrini deyirsən? Deyir, dedim ki, axı Həzrəti Əbəlfəzlin bir qəbri var, o da Kərbəlayı Müəllada Beynül Hərəmində. Deyir, ustad cavab verdi ki, o görünən qəbridir. Onların əsr qəbri, onları sevənlərin qəlbidir. O qəlbdən ki, onu çıxarda bilməzlər, onu ala bilməzlər. Ona görə Əhl-Beyt əleyhimussalamların sevgi, məhəbbəti bütün onları sevənlərin qəlbinə həkk olmuş və qiyamətə qədər bu sevgi, bu məhəbbət
davam edəcək. Baxın, bu milyonlar insanların axını tarix boyu qadağalar qoyulub, dəfələrlə qadağalar qoyulub, amma yenə də insanlar imamın ziyarətinə gəliblər. Hətta Əbbasilərin və Məmun əleyhillərinə vəl əzabın dövründə qərar vermişdi, fərman vermişdi ki, hər kəs İmam Hüseyn əleyhissalamın ziyarətinə getmək istəsə, gərək sağ qolunu verə, sonra keçə, gedə. Cəllad deyir, mən ikinci il idi gördüm, bir uca boylu, hündür boylu bir xanım gəlib növbədə dayanıb sağ qolu əvəzinə sol qolunu. Deyir, düşündüm, sağından keçməyə hazırdır. Dedim, xanım, məyər eşitməmsən fərmanı göstərişi ki, gərək sağ qolu verib keçəsən. Deyir, xanım səsləndi ki, ay bi həya, ay zalım, ağamın eşqi dolub qəlbimə. Keçən il sağ qolumla keçmişəm, bu il gəlmişəm, sol qolumla keçəm, gedəm ağam Hüseynin ziyarətinə. Baxın, əzizlər, məhz imamın ziyarətinə qollarından belə keçib gediblər. Bizdən qol istəyən yox. Çalışaqın ziyarətə Allah vəfa qıldıqda, ömürdən vəfa qıldıqca gələyin, gedəyin və bu ziyarəti yaşadağın. Və bizim gəlişimiz məhz onun göstəricisidir ki, ağacan, əgər biz də Kərbəlada olsaydıq, sənin yanında olardıq və sənin tərəfində olardığın göstəricisidir. Allahdan diləyək, Allah bütün edilən ziyarətləri qəbul eləsin. Allahdan diləyək, o ziyarətə gələrkən, dua edərkən məni unutma deyənlərin və xüsusilə xəstələrimizin Allah şifasını versin inşallah. Allahdan diləyək, Allah zəmanə imamı, ağamız imamı, Zaman əleyhissalamın əccəlallahu ta'ala zuhurəhu şərifin gəlişini tezləşdirsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid ata-analarına səbir versin. Yaralı qazilərimizə, o canlı şəhidlərimizə Allah tezlikcə şifa versin inşallah. Və Allahdan dilək və arzumuz, istəyimiz budur ki, Allah bu müqəddəs, ali ziyarəti bütün arzusunda olanlara, intizarını çəkənlərə nəsib eləsin inşallah. Allahdan diləyək, Allah Taala bu ziyarəti bizim ömrümüzün axırıncı ziyarəti qərar verməsin və hər il həyatda yaşadığımız sürədə bu ziyarəti bizlərə nəsib eləsin. Vəssalamu aleykum və rahmatullah və barakatuh. Allahdan diləyək, Allah qəbul eləsin inşallah.